Ermənistanda Bakıda həbsdə olan separatçıların ASTV-də yayımlanacaq müsahibələri ilə bağlı müzakirələr davam edir. Martın 28-də efirə gedəcək sənədli filmdə Arayik Arutyunyanın danışacağı gözlənilir. O cümlədən digər separatçıların da danışacağının anonsu verilib. Publika az xəbər verir ki, Ermənistan mediası Arayikin müharibə haqda sirləri açacağını və bu etirafların rəsmi iravanı çətin vəziyyətə salacağını yazır. Erməni şərhçi Edik Andrasyanın iddiaları bu kontekstdə xüsusilə diqqət çəkir. Onun fikrincə, separatçıların etirafları Ermənistanın işğalçı kimi məsuliyyət daşımasına dair faktlar yarada bilər və Azərbaycanın bundan istifadə edəcəyi gözləniləndi. Maraqlıdır ki, bu müsahibələr hara hesablanıb, Azərbaycan cəmiyyətinə yoxsa erməni ictimai rəyinə? O da maraqlıdır ki, onlar müsahibəni hansı dildə verəcəklər? Nikol Paşinyan isə bu haqda susur. Görünür, o, qeyri-müəyyənlik içində ilişib qalıb, erməni şəhçi qeyd edib. Andrasyan hesab edir ki, Arayik və digər separatçıların Azərbaycan televiziyasına çıxmasının siyasi nəticələri də olacaq. İstisna deyil ki, Bakı İravan qarşısına tələb qoyub. Paşinyan ya əraziləri təhvil verib, işğal altında qalan 8 kənd sülh müqaviləsini imzalamalıdır, ya da Arayik və digərləri bildikləri sirləri açacaq və bu sirlər bütün dünyaya yayılacaq, erməni şəhçi iddia edib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.